Və az sonra bir neçə gün bundan əvvəl Bakıda fəaliyyət göstərən rayonlarının birində maqnit adam ləqəbi ilə taninan və Guinness rekordlar kitabına düşən Azərbaycanlı etibar Budaxlı növbəti uğurunu qazanmışdı. 146 kq ağırlığındakı dəmirləri sinəsü üstündə öz maqnit bədəni ilə saxlayaraq bu səhadəki rekordunu təzələyib. Az sonra bu mövzuda müsahibimizlə söhbətimizi davam etdirəcək. Bu günkü qonağımız bir az əvvəl elan etdiyimiz kimi etibar budaxlı xalq e, arasında maqnit adam kimi də qəbul e, edilən etibar budaxlı studiya qonumuzdur. Etibar mənim xoş gəlmisiniz. Çox sağ olun. Güristan da yaşayırsınız? Bəli, Güristan. Neçə gündür burdasınız? 1-1 həftə on gün var yoxsa? Var, 15 gündür. Cəma sizə nə deyir? Etibar müəllim deyir, yoxsa maqnit adam müəllim deyir? Tanıyırlar. Şükürlər olsun ki, hara gedirəm tanıyırlar çox. Nə deyirlər? Maqnit adam kimi tanayırlar. Yəni hamı deyir öyrək ki, bir dəfə bu Yo, başlığı dəmiri bir yapışdır bədəndə bizə baxır yoxsa. O məsələ mənim üçün. Truh hər yerdə adama göstərirəm ki, mən onu adiləşib artıq. Su içmək kimi bir şeydir. Və biz o görüntüləri indi xahiş edir rejissorumuzdan o görüntüləri də baxa-baxa söhbətimizə davam etdirərək 146 kq-ı sinənizin üstündə saxlamısınız. Bu nə qədər məşq etmisiniz? Mən 146 kq üçün məşq etməmişəm. Sadəcə mən sonuncu rekordumu 106 kq etmişdim. Tiblistə də deməli keçən il dekabr ayının 14-də 106 kq-la mən 3-cü dünya rekordunu vurdum və 50 qaşıqla orada 2-ci dünya rekordum oldu və 3-cü dünya rekordumu da ayın 30-unda 92 kq 3 dəqiqə saxlamışdım. Və orada söz vermişdim ki, 150 kq qaldıracağam və bu onun təqdimatı idi ki, bu il göstərəcəyim yeni bir rekord olacaq bu. Bəli, indi biz görüntülərdən də görürük, bəzi görüntülər var. E, xarici səfərləriniz var mı? Ölkələrə gedib gəlirsiniz? Bəli. Belqiyada ki səfərimdən görüntülərdir. İtaliyada mart ayının 31-də dünya rekordçusu oldum, rəsmi kitabə düşdüm. Onaqa bax 3 dəfə dünya rekordçusu olsam da kitabə düşə bilməldim. Çünki bu Gürcistan rekord klubunun təyin etmişdi və Guinness bunu qəbul edə bilməzdi çünki Guinness orada iştirak etmirdi. Artıq onların marağına səbəb oldu və məni dəvət eləcər və şükür Allah'a ki birinci Azərbaycanlı kimi məsəl kitabə mən düşə bildim. O, bu qədər qaşıq nə tərdur, qaşıqlar bəlkə bu yapon yapışdırıcısı kley. Xeyr, yani məsələ ondadır ki, orada hakimlər var, orada təmiz içməli. Yani, həqiqətən dəmirdir bu qaşıqlar. Bəli, həqiqətən dəmirdir və orada içməli su var stolun üstündə. Və qaşıqlar bir gün əvvəl məndən götürmüşdülər. Onlar özləri saxlayırdılar. Orda ekspertlər var. O su ilə bədənimni sildim və sonradan qurutduq və belə oldu. Yəni e, başqa bir şey ola bilməz. Bu olabilmiş. anda, bu anda belə ürəyinizdən bir tərəddüd, bir qorxu keçdim ki, indi birdən qaşıqlar bir-bir düşər. Yoxsa He, mən orda deməli həmişə Allaha sığınmışam. Allaha dua edirdim. Özüm namaz əhliyəm və inanıram ki, həmişə Allah məni kömək edir. Orda görürsüz Azərbaycan bayrağı da var. Baxmayaraq ki mən Ən bayrağımızı dalğalandırdığımızdan. Mən Kürstəm, vətəndaşıyam, Azərbaycan və eləcə Türkiyə bayrağı həmişə mənimlə. 3 bayraqla. Həm. Bəli, bu mənə e, məlum çətin deyil, çünki mən Gürcüstan, Azərbaycanlıyam, Azərbaycan-Türkiyəm. Başqa hansı ölkədən dəvət ediblər. Almaniyada demə ayın 30-unda dəvətim var, Almaniyada. Bəli, orada Bəli. da bir neçə medalla qayıtmaq fikrindayam. Bir neçə medalla. E, Başqa yeni nömrələr, yeni çıxışlar, nələr var, nələr düşünürsüz? Deməli, mənim orada olacağım nömrələrim belədir ki, orada Uşaqlar nə desə onu eləyərəm. Yəni 150 kq-a qədər. Əgər ehtiyac varsa da biraz aşağı da ola bilər, yuxarı da. Sonra bir nəfəri o dəmir əşyanın üstündə mən hazırladığım dəmir əşyaya 100, 100, deməli 18 kq-dır. 118 səhəm. Yox, 18 kq dəmir, dəmir əşyaları hansı sinəmə yapışır. Və onun üzərində kərpicləri qoyub qalacaqlar, dəmir düşməyəcək, kərpic qoyulacaq. Uşaqlıqdan çox mu, alma yeyibsiz. Deyir, almada dəmir çox olur. Yox, burada alma söhbəti deyil. Burada nəslərdə demə artıq 20 nəfərə kimi insanlarda müşahidə olunub. Yəni qandan keçəndə hətta bacım məlumatlar. Demək ki, adamlardır. Onlar maqnitdir, yəni bədənlərdə bu bioenerjidir. Xatırladım ki, bioenerji insanlarda var və bütün canlılarda var. Və kimdə bioenerji çoxsa, o şifa verməklə məşğul ola bilər. Mənim də məşğulətim elə şifa verməkdir. Bunu nə vaxt istədilər? Şundan yoxsa? Bunu mən hiss elədim 2011-ci ildə bioenerjini müalicə ilə məşğul oldum. Maqnit 2011-də. Harasa bir buna vaxt. Bəli, maq mən də dekabr ayının 28-də bildim və bir, bir il ərzində artıq bunu rekord səviyyədə gətirib çıxarıbıldı. Bədəninizdə bir narahatçılıq varmı? Yəni Xeyl, bu ağırlıq belə normal, yəni... normal bir vəziyyətdədir. Əksinə, məsələn, mən başqa bir xəstə insana onun neqativ enerjisini özümdən götürüb və ona sakitləşdirirəm. Köməyim dəyir, çox sayda xəstələr müraciət eləyir. Buna görə də mən Avropada təhsil almaq istəyirəm. Və gələcəkdə mən bacardığım müalicə metoduna görə rekord kitabına düşməyə çalışıram. Ay, sizin sənəti, peşənizi bunu öyrənmək istəyənlər olsa öyrənə bilərlərmi, yoxsa bu doğuşdan mı bel olmalıdı? Bu doğuşdan olmalıdı. Bunu öyrənmə. Yəni alma öyrənmək... yeməklə oldu, oldu ol ol andı mı? Heç bir yeməklə deyil, bu qanda olmalıdı, Allah vergisidir. Bu nəsildə olmalıdı. Mənim ən balaca körpəm var 8 ayından, 14 ayından artıq. Hı. Məlumdur. Eləcə də görürük ki, yenə deyirəm bacıdır, bacıdan hələ nəvəsi var, onda da var. Bax belə hallar çox. Yəni normalda sizin də ailə üzvləriniz bir-birinlə görüşəndə necə? Yəni maqnit Yo, kimi? Yox, maqnit xüsusəti deyil burada. Sadəcə normaldır. Yəni onların içində də iki bacım şəfa vermək bacarığı var. Bu da çox gözəldir ki, biz iynəsiz, dərmansız bir-birimizə hətta kömək edə bilirik. Bu insanlar müalicəsiz. Necə müalicə edirsiniz? Yəni bioenerji nüvəsi ilə əlim, məsələn, sağ əliyə, sol al əl başa insanın qoyulur və o neqativ enerji zəli necə insandan o acı çiklik o, çiklik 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 çəkən kimi, çəkən kimi bu enerji nüvəsi ilə insanda olan bu biyo negativ enerjini götürüb əvəzində özündə olan güclü enerjiləri ötürüb onu şifa verə bilərəm. Hər gün nə qədər yalnız insan gəlir? Hər gün gəlirlər insanlar kifayət qədər. Mən indi artıq çoxtandır ki, artıq bir neçə ayda səfərlərdə oluram deyə. Yəni görüşə bilmirəm tanışlar, dostlar, yəni belə. Bakıdan da gələn varmı? Bəli, Bakıdan gəlmişdilər. Artıq şəfa tapıb mən onların evində qonağam. Sudabəx xanım gəlmişdi. Yüksək qan təzyiqinə görə həyatdan hətta elini üzmüşdü. Efir vasitəsi ilə Moskvanın DTV kanalını Qan vaqqımda reportaj vermişdi. Görüb gəlmişdi. Maskvadan belə gəlmişlər Gürcüstan amma? Bəli, Maskvadan da elə hər yerdəndir. Mən Yevronun 30% ilə bütün dünənə göstəriblər mənim bazarda. Gürcüstanda göstəriblər. Bəli. E, artıq məşhur e, dünya miqyasında tanınmış bir. Yəni demək istəyirəm ki, bəli. biz e, İtaliyaya getməmişdən qaba sorğu elədik. 8000 veb saytda idim. Qaydandı artıq bu 9000 keçib. Sentyabrdan sonra dekabr ayında İtaliyada ki görüntülər yani, internetlə də bu təbliğatınıza aparırsınız. Bəli, mən aparmıram. Yəni məşğul olmuram. Aha. Adicə insanların maraqlı olduğu üçün bütün dünyada yayım gedir. Həm yani, cəmiyyət bu insan çox maraqlıdır. Yəni Facebookda, digər saytlarda sizin şəkilləriniz də, Facebookda, həmçinin YouTube-da daha çoxdur. Məsələn, YouTube-da hər dildə demək olar ki, tapmaq olar. Ən hə. maraqlı reaksiya necədir? Yəni insanların ən maraqlı qarşıladığı məqamlar necə olur? İstər ölkə daxilində, istərsə də getdiyiniz xarici ölkələrdə. Elə götürək rekord Guinness-də, məsələn, mən düşünürdüm ki, orada çox maraqlı bəcərliklər göstərilirdi. Mən deyirdim ki, yəqin məndən də çox ya, maraqlı olar. Məsələn, adam vardı, 20 xancəri birdən birə maddəsini məsələn udurdu və Hindistanlı idi, onunla dost dost olduq. Biz yaxın olduq. Ancaq gördüm ki, bir dəfə məni orada reklam getdi. Yəni mənim haqqımda başdan dedilər ki, belə bir insan gəlib. Nəysə də bax mən gördüm ki, orada bu dünya üçün çox maraqlı oldu. Dünya çox maraqlı qarşıladı. Azərbaycanda inanılır ki, belə bacarılı insanlar çoxdur və bu sahədə, yəni rekord məsələsi Azərbaycan da bir balaca çox gecikib. Bütün dünyada artıq bu populyardır. Yaxşı olardı ki, Azərbaycanda da bu sahəyə maraq göstərilirdi. Bizdə maqnit insanlar varma? Yoxdur. Azərbaycanda göstərdilər məsələn, maqnit uşaq elə biriniz də Xəzər televiziyasıda xəbər verdi. Və onlar maraqlı idi ki, bu uşaq xeyirdir, ziyandır, nədir? Və uşağın ailəsinə həmən demək istəyirəm ki, Bu uşaq üçün zayındır çünki o uşaq üçün zayındır. Bəli, onun ürəyinə çox təsir eləyir. Məndə sadəcə çox güldüyünə görə dözürəm, bacarıram. Baş ağrısı verirmirsə. Mənə heç vaxt vermir. Əksinə mən başqasına. Əgər mən məşğul olmarsamsa da, şəfa verməyəmsə də onda ola bilər. Aydındır. Ey Tolar, biz təşəkkür edirik. Uğurlarınızın, növbəti rekordlarınızın davamını diləyirik. Çox sağ olun, e, mərcəb. Təşəkkürlər. Zəhmət çəkib gəldiniz, minnətdaram. Sağ olun. Hörmətli tamaşaçılar, bunla da bugünkü aktual qonaq bölümü burada öz işini yekunlaşdırdı. Proqramımız sizə ardıcılıqla davam edir.